Rahila Davud və Uyğur Masarları Nuriyə Rahman Adaş, mən görçü bub gəttim. Vay, nimi deydiğən sən? Rast, kirgili buluduğalı ki görlərgə az digəndi bir qitim kirib baxdım. Qorxmadan mı? Yaq, dəsləb səz sür bastı. Keyinçə, xuddi bir müqəddəs öyge kirib çıqqandək. Ғайваны бір дүнияғы беріп келгендек, хош болыдыған болдым. Күнділік қатирәмдің. Рахила менің достым. Рахила екіміз, қызыл күлінің ғоншылар дәкчақларымызды тонышып, өзімізімі тұймайла, бір-бірімізге чонқыр достық мекрі орнатқан чин достлардыңыз. Rahila özünün tirişcan, kemter, sılıq sıpaya, insanlıq sıldı bilen məni özü qaram qılıp gelgen güzel dostum. Rahila uyğurlardın folklor kəsbide tüncə doktorluq unvanıqı erişken icdahatlıq, pəxərlik dostum. Rahila yana 2017-ci 8-ci aydın etibaren Beijing'a bir yığınğı beriş bahanısı bilen izdereksiz yoqap getip, Мені әнсертіп, әтті күшлерімді мұ мені еғылтыдыған болып қалған әскі достым. Әрқандақ шәқси мұтта мәқсәтлердің мұстәсіна, пәкәт сәби қәліп рішлерінің олынышлері білен құрылған достығымыз, талай еллар үсімі зәрі чичан қонмай, яны шынтақ чин, әм сап рәвіште давам итбаттатты. Бір нәчел көрішмей қайтып шықынымызда, құдды түні көрішкендекла, яны бұрынғыдек шымдақ әркен мұңдышып кетішілерімізден ойласам, жүрәклерім етішіп, көздірім яшланыды. Мана, достымдың қабарсыз үргінімге ішкі ел болай деді. Мән достымны сейхіндім, бәклі сейхіндім. Бәзіді ішімді, қап, бұқытым көрісім, Сені бағырымға бесіп, нәпәс ұланмығы дәк сықып, бай адаш болды қыл, дегіз өтмісім, дәп мұ кетімі. Ішілерім сықылып жүрген бұл күнлерді, ақыры өземчі бірі яқшы амал тапқан дәк қылдым. О болсы мұ, сізге достымның біраз парамына қылып берәй. Хата ойлап қалмаң яна, достым ғайбәтлердің толымы ирақ бір инсан. Бұ ерді мән сізге достымның «Уйғыр мазарлары» деген кітабыны тәпсілі тоныштырып бәрмекчімін. Шының білен, Навада сіз текі бұ кітапны бір көріп чықышқа муаппақ болмаған болсыңыз, достымның шындақ бір надыр әсәр язғалығыдың вақып болып қалысыз. Менің мұ, біраз ішін бошап қалсы әжіп әмес. Rahila 1966-cı may ayında Ürümçidə bir ziyali ailəsində doğulğan. Biz Ürümçi şəhərlik 5-ci ötür məktəbdə oxuyatqan çağlarımızda Rahilənin apsi Rabia Appay məktəbimizin müdiri idi. Rabia Appay nəhayət mücallıq, kəskin həm bəhmi subatlı ayal olub, yürüş-turuşları, söz hərəkətləri şu qədər sürlük bilinətdi ki, oxuqçular hamımız Rabia Appaydın bəhmi əyvinətdi. Rabia Appay ajayip urguluk, jaranlık sözleydi. Rahila, apsının əksice tolumu nazuk, kem söz, xijilçan kız idi. Hatta külgende ağzını tosu elip, avaz çıkarmaydı gidek külətdi. Ama ruhsarıdın illik bir xil külüb sireş her daim cilvelenip duraddi. O, bəkmi əqillik, hem tırışcan bulup, sınıfının aldı idi. Rahila 1983-ci Şinjan Universitetinin Ədəbiyyat Fakültetinə qəbul qılındı. 1987-ci məxsus kursunu əla nəticə ilə bitirib, bakalavrlıq unvanına erişdi. 1990-ci 7-ci ayda Şinjan Universitetində Azsanlıq Millətləri Xalq Ədəbiyyatı boyunca magistrlik unvanına erişdi və fakültetə oxutquculuğa elib qılındı. 1998-ci 7-ci ayda Beijing Pedagogika Universiteti Ədəbiyyat Fakültetində folklor ilmi boyunca doktorluq unvanına erişib, Uyğurlardan çıxan tüncü folklor doktori şərbəyinə nail oldu.
2001 yılından itibaren Şinjan Üniversitesi'nin Filologiya İnstitutu'nun profesörü ve aspirant okuyucular yetekçisi bulup işlev atattı. Rahila doktorluk unvanı erişkenden keyin mu, devamlı ügünüş, özünü takammullaştırışını toxtatmağan. 1999 yılı Şinjan Üniversitesi'ndeki Paris ve Çağatay tili test terbiyeleş kursu da 6 ay okuyan. 2003 yılı Beijing Til Medeniyet Üniversitesi'nde 6 ay İngilizce tez yetiştiriş sınıfında okup, İngiliz tilini müstakemleyen. 2003 yılı 9 aydın, 2004 yılı 9 aygıca Amerika Pennsylvania Üniversitesi ve Indiana Üniversitelerde ziyaretçi okuyucu bulup bilim aşırgan. 2006 yılı 12 aydın, 2007 yılı 6 aygıca Kaliforniya Üniversitesi'nde ziyaretçi profesör bulup işleyen. Rahila Uyghur folklor sahasındaki nüfuzluk tetkikatçı buluş süpüdü bilen devlet derecelik, Abdunum rayon derecelik ve üniversite derecelik köpleyen tetkikat temelerine yetekçilik kılgan. Devlet içi ve sırtıdaki nurgun ilmi jurnallarda Uyghurca, Xanzuca, İngilizce ve Türkçe tıllarda neç olmağın yukarı seviyeli ilmi makalelerini ilan kılgan. Yıllardan beri Rahila devlet içindeki sansızlığan folklor ilmi muhakim yığınlarının muhim iştirakçısı bolupla kalmay, Amerika, Japonya ve Avrupa'daki nurgun devletlerge teklifler berip, leksiyelerini sözlep, Uyghur halkının mazar faaliyetlerge dair tarihi milli medeniyetlerini çet eldeki kesip ahlileri ve ken camaatçilikke tonuşturup kilavat attı. Rahila folklor tetkikatı bilen şoluna batkan 20 yıldın artık vakit mabeynide her kaysi devletlerden diyarımızga kelegen nurgun tetkikatçılar üçün kem bolsa bolmaydıgan bir yetekçi, meslehetçi, kabiliyetlik ustazga hem bir yakınlık, samimi dostga aylangan idi. Rahila, ne desen dostum? Seni mella emez, yani nurgun kişiler senin Uyghur ve çet eldeki dostların, kesiptaşların, okuyucuların hemimiz istavatımız. İngilizce, no news is good news. Haber bulmasa, yaxşı haber digülük, deydu. Çin dilimden dileydiğinim, meyli nədi bulğun, aman turğaysın. Rahila özünün doktorluk disertasiyası üçün Uyghurlardaki mazar medeniyeti namlıq ilmi tədqiqat nəticisini yazğan bulup, bu əsər Xanzuca nəşr qılınğan. Keyin Muşi disertasiya maqalisi asasında məzmunini texmə kengaytib, həm toluqlab Uyghur mazarları degen kitabını yazıp çıqqan. Bu kitab 2001-ci ili Şinjan Xalq Nəşriyyatı tərəfindən nəşr qılınğan. Adətdə mazar, qəbrigah, tuprak beşi degen sözlərini anlığınımızda vücudumuzda ixtiyarsız bir xil qayğı iqimi şürrədə iqib ötkəndək boludu. Bu sözlər bizdən vaqtsız ayrılğan qədərdən ata-anılarımız, uruq tuqqanlarımız, əziz dost yaranlarımızni esimizgə selibdə qalmasdın, yəni biz körüb baxmağan, ləkin namın yad etib ketib atqan uluq əcdadlarımızni əsl tutuduq. Bu kitabdaki mazarlar bolsa, uluq zatlarının tuprak beşini görsüdü. Xoş, ondaq da dostumnun Uyghur mazarları degen kitabı da nemeler sözlengen? Diyarımızdaki mazarlarını bəri ilmi tədqiqat dərəcisi götürüp tədqiq qilishinin əhmiyyət qancılık. Bu bəri ilmiyliki pəvqulatlı yuqar əsər mi, ya ki həmmi adam oqib düşünələydiğən ombabab əsər mi? İşinimən ki, dostumdan bu əsərini təpsili tonuşturuşum bilən bu suallarqa özünüz cavab tapalaysınız. Rahilənin Uyğur Mazarları namlıq bu kitabını mundan bir yıl iligri toluq oqıb çıqqan edim. Kitabını oqıb olub, bir tərəbdən dostumdan Uyğurlarının milli mədəniyyətigə zic münasibətlik nəhayətimi muhim bir əməli tədqiqat təkşürüş nəticisini rayaq çıxarqalıqıdın pəxərlənsəm, yani bir tərəfdən bu kitabını burunraq oxub baxmaqallığımdan ökündüm. Vahalən ki, kitabını oxub olğandım beri, kitabdaki bəzi məzmunlar yadımğa gelib, pat-pat kitabını qolumğa qaytı elib varaqlab, o yer bu yerlərini oxuyduğum bulub qaldım.
Sehirlik yer şu ki, bazı kurlar arsında dostumun şeyhler bilen paramışı vatkan, mazarlarının içilerine kirp gitu vatkan oxşaş simalarını körgendek buldum. İhtimal bu minin tasavvurumdun başka nersi bulmuz gerek elbette. Elim esimde, bir yeli yazlıq tətildə ürümçüge qaytqan çıxımda adetimiz boyunca pəqət ikimizle görüştük. Rahilədin nemi işlerini qılıp yürgəlligini sorsam, vay adışım, mən gürçü bulup kettim, dəb özünün tətqiqat pahaliyyətlerini şundaq təpsili həm qızğınlıq bilən sözləb bərgən idi. Xotendiki mazarlarını qidirib təkşürüş ötmüşünü sözləb gelib, şeyhlerden təsləb bir nərslərini sorab bilmək bək qiyin boldu. Keyincə, onlarının işəncisi erişib bir nərslərini sözləb birliğən bolğanda, Xotan şevisi də tezirək sözlisə, nemi dəvatqıdanı toluq anqıralmay, yenimdikilərdin tərcimisini sorab, bək onaysızlandım adaş, həm xicilib oldum. Uyğurlarının til mədəniyyətinin özüla acayip zor baylıqken, degən idi. Kitabının müqaddimisi de Rahilə özünün mazarkeşlik hayatını tılgı elib mundaq yazıdı. Mazar üçün dəş çöllərini kəstim. Şeyhlərinin yeganı kəpilirdə onlar bilən uzun söhbətlərdə buldum. Çox tipdiki mazar fəaliyyətlərinə xalqın bir əzası bolub qatnışıb, onların jürək sözlərini, hissiyatını tınşıdım. Çelişiş, məddahlıq, toxu, qoşqar soquşduruş sorunlarda qanıqıcı huzurlandım. Uyğur mazarları bu qədimə ikinci bət. Roşanki Uyğur mazarları Rahilənin cəpalıq əməli təkşürüş nəticələri əsasında yazıb çıxılğan bir elmi əsər. Tövəndə mən dostumun bu qımmətlik əmgək meyvəsini bir neçə bölükə bölüb tanışdırım. Aldı bilən məzkur kitabın müqaddiməsindəki mazarlarının türüyə ayrılışı haqqındakı təfsilatlarını qısqaça xülasələb ötümüz. Andan kitabda tanışdırılğan mazarlar haqqında söz açımız. Axırda Uyğurlarının milli mədəniyyəti, cümlədən dini etiqadının mühim ifadələrdən biri bolğan mazar mədəniyyəti tədqiqatının Uyğurlarının kimlikindəki mühim əqi üstüdə qısqıcı toxtalımız. Birinci, Uyğur mazarlarının türləri. Rahilə Uyğur mazarlarını mazar yatqan kişilərinin salahiyyəti, cinsi və mazarının xarakterinə əsasən İslam dini bilən münasibətlik bolğan mazarlar və İslam dini bilən münasibətsiz bolğan mazarlar dəb iki çox türə bölüb tanışdırğan. Birinci, İslam dini bilən münasibətlik bolğan mazarlar tövənikidə 5 türə ayrılğan. Birinci, İslam dininin diyarımızda tarqılış üçün töhb qoşqan xaqallarının mazarları. Bundaq mazarlarının dağlıqlarıdın İslam dinini tüncük bolub qobıl qılğan Qaraxanilarının haqqani Sultan Sutuq Buğraxan mazarı. İslam dinini Uyğurlar arısıqa kinayetişke töhb qoşqan Qaraxanilar xani Yusuf Qadırxan mazarı. Çağatay xallıqının xani Toğluq Tümürxan mazarı qatarlıqlar var. İkinci, İslam şehitler mazarları. Qaraxanilar İslam dinini qəbul qılğandan keyin ətrafdakı İslamlaşmağan rayonlara qarata qoral gücü bilən İslamlaşdırış elib barğan bolub, tümənligən İslam ləşkərləri uruşda şəhid bolğan. Uyğur mazarları içində şəhidlər mazarlarının sayı ən köp, təsiri müçün. Danlıqlardan Xotan buddistləri bilən bolğan uruşda qaza qılğan Qaraxanilar xani Əli Arslanxan mazarı. Aqsu'daki Qırmış Atam mazarı, Turpan'daki Elbette Hoca mazarı qatarlıqlar var. Üçüncü, Uyğurlar arsıda İslam dinini tarqat kuçularının mazarları. Bu xildeki mazarlarının tarqılışken, lekin mazar igelerinin hayat pahaliyyatları iniqsiz. Yerlikte ular toğırlıq her xil rivayetler tarqalgan. Dağlıqlarının Qashqar'daki İmam Rabbani mazarı, Aqsu'daki Aykül Mevlani mazarı, Korladaki Rabbin Atta Mazari, Turpandaki Murt Hocam, Xızır Hocam, Komoldaki Qibiz Hocam, Golcudaki Sultan Üveyiz Mazari qatarlıqlar var. Tötinci, diyarımızdaki Danlı Hoca və Sopalarının mazarları. Danlıqlardan Abba Hoca Mazari, Hoca Muhammed Şirib Mazari, Erşidin Hoca Mazari qatarlıqlar var. Beşinci,
İslam Şiə məzhebinin donluq imamları və əvliyalarının mazarları. Bu mazarlarının igiləri İslam dini tarixi də meydana gələn əvliyalar və onların əvladları İslam Şiə məzhebinin donluq imamları. Əməliyyətdə bu kişilər diyarımızda kilib baqqan əməz. Bu xildəki mazarlar içində donluqlardan Xotəndəki İmam Ceyfiri Sadıq, İmam Ceyfiri Tebran, İmam Ghazzali, İmam Mehdi Ahırzaman, İmam Musa Kazım, Tüt İmam Mazari, Qatarlıq İslam Şihə Məzibidiki 12 imamı münasibətlik mazarlar. Yəkəndiki Çilten Mazari Qatarlıqlar var. İkinci, İslam dini bilən münasibətsiz mazarlar. Bu türdeki mazarlarının bir kısmı İslam dini bilen münasibetsiz bulup, mazar igelerinin köpüncüsü tariximizde ötken maddi ve manevi medeniyetinin yaratıcıları. Yeni bir kısmı dəstləb kurulğanda İslam dini bilen münasibetsiz bulsa mı, vaqtın ötüşü bilen bara bara dini tüs alğan. Bunlarını tövendikedek bir neç türk ayrış mümkün. Birinci, donluq Uyğur alimlerinin mazarları. Bu mazarlar Uyğurlar İslam dinini qəbul qılğandan keyin meydanğa gələn donluq kişilərinin mazarlarını göstərdi. Məsələn, Mahmud Qaşqari, Yusuf Xas Hacib, Amanlı Saxan, Aqsudiki Hacı Xarabiti, Xotəndiki Əlami Əlavidin Muhammed Xotəni, Üçtürpandiki İmam Şakir, Qolcudiki Yusuf Səkkaki qatarlıq donluq Uyğur alimləri və şairlərinin mazarları. İkinci, Donluq qəhrəmanlarının mazarları. Qəhrəmanlarğa çoxunuş Uyğurlar İslam dinini qəbul qilishdən burunlu bar bolğan bir xil ən-ən bulub, donluq qəhrəman şəxslərinin mazarlıqları bolğan. Keyincə bu xildəki mazarlar islamlaşdırılıb, İslam qəhrəmanlarğa aylandırılğan. Alaylı Xotən Lok nahisidiki Siyavuş mazarı. Üçüncü, məlum kəsbpirlərinin mazarları. Bu türdeki mazarlarının namları mazar igelerinin hayat vaxtıda şoğullanğan kəsbi ya ki məlum cəhətdiki iqtidarıqı asasən qoyulğan. Alaylı Turpan Qaşqarlardiki Sögel kesiligi dava dəb qaralğan Sögel Xocam mazari, Turpandiki Çiş Ağırıqı Xocam mazari, Qoyçı Atam mazari, Toxsundiki ayallarının köksü ağırıqı dava dəb qaralğan Qızıl Əmçək Xocam mazari, Küçadiki Çeçək Anam mazari, Qilish Atam mazari, Xotən Aqsu qatarlıq cəylərdiki sənətkarlar pri dəb qaralğan Qəmburullah mazari qatarlıqlar var. Tötinci, ayallarqa xas bolğan mazarlar. Bu türdeki mazarlar ayallarının ismi bilən, ya ki ayallarqa münasibətlik namlar bilən atalğan bulub, bəziləri tarixdiki real şəxslərdir. Məsələn, Qaraxanilar cəmətiki mənsub olğan Büvü Məriyəm xeynim, Nur Əla Nurxan xeynim, Məhmud Qaşqarinin anısı Büvi Rabiya xeynim qatarlıqlar. Yəni bəziləri toqun şəxslərdir. Alaylı yəkəndiki Sütbaşım, Bögürdiki Qaraçaç anam qatarlıqlar. 5. Budda dedinin müqəddəs caylardan özgərgən mazarlar. Bu türdeki mazarlarının vəkillərdən Turpandiki Tuyuq Xocam, Xotəndiki Koxmarım, Kəptər mazar qatarlıqlar var. 6. Hayvan, ösümlük namları bilən atalğan mazarlar. Bu xildəki mazarlarının şəkillənişi Uyğurlarının şaman etiqadı bilən münasibətlik bulub, keyin rivayet vasitəsi bilən islamlaşdırılğan. Alaylı Xotənin Lub nahisidiki Üjmü mazar, Qumu nahisidiki Ğaz Xocam, Çira nahisidiki Laçın Xocam, Piçandiki Axtərək Xocam, Yəkəndiki Xoraz Xocam qatarlıqlar. Diyarımızki mazarlarını yuqurqadak inçki törlərgi ayrış arqılıq, rahilə Uyğurlar tarixida zor təsir qızxoğan Qaraxanilar xancəmətdi əzaları, danlıq xocalar və İslam şehitlərdən başqa, yəni başqa şəkildəki nurğun mazarlarının məvcudluğunu kürsüb bərgən. Rahilə mazar pəaliyyətinin meydanğa keliş haqqıda toxtulub, bu cəhətdiki ictimai, dini və psixik amillarını bir neçə nöqtəyə bölüb düşəndirgən. Mən bu nöqtələrini tövəndikədək iki tərəfə yığıncaqladım. Birinci, mazar
Uyghurlar ilgiri etiqad qilgan boshqa dinlarning yo'g'rilma sorin bo'lib, mazarga tebinish faoliyatlarida shaman va budda dinlarining islomlashtirilgan tebinish odatlari, murosim shakllari saqlangan. Uyghurlar o'zlarining qabilichilik davrida ang dastlab bo'rini o'ziga ajdod va qo'g'dug'ichi iloh hisoblagan. Keyincha qabila ichidagi botur, qabila boshliqlari va urush qahramonlari hurmatlanib, ular o'lgandan keyin ularning ruhi qabilaning himoyachisiga aylangan. Bu hol tadrijiy davom etib, ajdodlarga e'tiqod qiladigan holatga o'zgargan. Bu xil ajdod e'tiqodi Uyg'urlar budda diniga e'tiqod qilgan davrlarda mavjud bo'lib qolmasdan, Uyg'urlar islom dinini qabul qilgandan keyinmi davomlashgan va keyingi mazar tavobining shakllanishida muhim rol o'ynagan. Islom dini Uyg'urlar orasiga tarqalgandan keyin xalqning himoyachi, qo'g'dug'ichi iloqqa tebinishdek psixik ehtiyoji islomlashgan mazar tavobida qondirilgan. Har xil nomdagi ilohlar, masalan, Molhusul ilohi, Tug'ut ilohi, Boyliq ilohi degandek har xil ilohlar rivoyat bosqichi bilan islom diniga munosabatlashtirilib, islom dini muhitida davomliq mavjud bo'lib turish imkoniyatiga ega bo'lgan. Ba'zi budda muqaddas qahlari islom rivoyatlari orqali islom mazarlariga o'zgartirilgan. Yerliklardagi terilg'udan burun yoki kuzlik yig'indan keyin o'tkaziladigan dehqonchilikqa munosabatlik ommaviy tavob faoliyatlari mazarlarda qon qilish, mazarlarga tug' bog'lash, chiroq yiqish, mazarlardagi buloq, tosh va daraxtlarga tebinish qatorliq shaman dinining murosim odatlari mazarlarda davomlashish imkoniyatini topgan. Islom dinining ta'siri bilan mazar kishilarning qalbida bo'lg'ashqa bo'lmaydigan muqaddas diniy faoliyat so'riniga aylangan. Ikkinchi, pir qarshi va vositchilik ideyasi mazarlarga tevinishning mavjud bo'lib turishining ma'naviy asosi bo'lgan. Islom dinini qabul qilishni ilgari Uyg'urlar e'tiqod qilgan har qanday dinning ma'lum konkret tevinish obyektlari bo'lgan. Islom dinida har qanday bir mavjud narsaga cho'qinish man'i qilingan bo'lg'ashqa, Uyg'urlar islom dinini qabul qilgandan keyin o'zlarining asli e'tiqod qarshini islomlashtirishga yo'l izlagan. Shuning bilan aslida xalq ichida mavjud bo'lgan pir e'tiqodini islom dinining Shi'a mazhabidagi imom e'tiqodi bilan birlashtirgan. Rohila bu yerda bir nuqtani alohida ta'kidlab o'tgan, ya'ni Islom dini shiha mazhabidagilarning qarshicha imomlar odatdagi kishilardan ustun turadigan ilohlikqa ega bo'lib, ular odamlar bilan Alloh o'tirsidagi vositchidir. Bu xil qarash konkret shaklga ega bo'lgan ajdod, pirlar qabrlarga va butlarga tebinib, shu orqali o'zlarining orzu istaklarini munosabatlik ilohlarga yetkazib odatlangan Uyg'urlar uchun zo'r jalb qilish kuchiga ega bo'lgan. Xotandagi imomlar mazarlarining va diyorimizdagi shahidlar mazarlarining ko'plab maydonga kelishini ani shu xil qarashdan ayirib qarqila bo'lmaydi. Yig'inchoqlaganda Uyg'urlar o'zlarining jo'rapiyalik o'rin oloyligi sabablik, ya'ni sharq bilan g'arbni tutashtirdigan qadimki yipak yo'li tugidiga joylashgan bo'lg'ashqa, har xil din va madaniyatlarning ta'siriga uchrab turgan. Lekin har vaqt o'zining madaniyat xosligini saqlashga tirishib, sirtdan kelgan madaniyatni o'zlarining har xil ehtiyojiga moslashtirgan. Uyg'urlar orasida xeyli keng doirada umumlashgan mazarga tebinish madaniyatini tadqiq qilish Uyg'urlarning madaniyat tarixiy tadqiqotidagi muhim folklor omili hisoblanadi. Ikkinchi, Uyg'ur mazarlari. Rahila bu kitobda o'zining asosan diyorimizning janubiy qismidagi va Turpon viloyatidagi mazarlarni tekshirib tadqiq qilish bilan cheklanganligini ta'kidlagan. Kitobning mundarijasiga jami 86 mazar kirgizilgan bo'lib, har bir mazar tafsiliy tanishtirilgan. Bu mazarlardan biri davlat darajalik nuqtalik qo'yilgan madaniyat yodgorlik o'rin. 11-i avtonom rayon darajalik nuqtalik qo'yilgan madaniyat yodgorlik o'rin. Biri viloyat darajalik nuqtalik qo'yilgan madaniyat yodgorlik o'rin. 18-i nohiya va shahar darajalik nuqtalik qo'yilgan madaniyat yodgorlik o'rin bo'lib, jami 31 mazar o'xshimagan darajada nuqtalik qo'yilgan madaniyat yodgorlik o'rin qatoriga kirgizilgan. Bular tumandikcha: davlat darajalik qo'yilgan madaniyat yodgorlik o'rin Abba Xo'ja mazari,
Abdunum rayon dərəcəliklərdən Sultan Sutuqbuq Raxan Mazari, Məhmud Qəşqəri Mazari, Yusuf Xasacib Mazari, Altulluq Mazari, Abdurrahman Van Mazari, Bağdat Mazari, Xızır Xoca Mazari, Yət Qızırım Mazari, Piçan Nahizdə, Toğluq Tömürxan Mazari, Sultan Üvəyisxan Mazari, Xunxay Mazari, Vilayət, Nahiyə və Şəhər dərəcəliklərdən Cay Pençim Mazari, Büvi Məryəmxinim Mazari, İmam Rabbani Mazari, Çiltən Mazari, Xoca Mündun Mazari, Zunlan Mazari, Qızılçı Mazari, Şehiddun Mazari, Kuhmarın Mazari, İmam Asım Mazari, İmami Əbdəb Mazari, İmami Əskər Mazari, İmam Ceyfiri Sadıq Mazari, Qırmış Atam Mazari, Tilmiş Atam Mazari, Sultanım Məhmud Büzükbar Qədimi Qəbrigahlıqı, Yət Qızlarım Mazari, Üçtürkbanda, Toyu Xocam Mazari, Qəyiz Xocam Mazari. Alayda təkliləb ötüşkə ərz edən bir nöqtə var. O bolsumu, kitabın 10 dərəcəsində 86 mazarının ismi verilgən. Ləkin kitabda tılğı ilinğən mazarlarının sani bunundan xeylili köp. Yəni, rahilə hər bir sərləvədə bir mazarını təfsili tonuşduruşdan başqa, köp hallarda şu mazarlarının ətrafıdiki bir qısım tarixi quruluşlar, cümlədən ətrafıdiki kiçik mazarlar haqqıdımı qısqıca uçur beriş arqılıq kitab hallarını texımı köp məlumatlar bilən təminligən. Qoşumçılığı ilinğən bu mazarlar gərcə inçik tonuşdurulmağan bolsumu, ləkin diyarımızdaki mazarlarının umumi statistika məlumatıqa iqib oluşda mühim rol oynaydı. Rahilə əskərtib ötkəndək Uyğur mazarlarının köpüncüsünün təskirisi yox. Barlarının mu rivayet suqı yox. Şuna o mazar tarixi ait bayallarda özü toplağan rivayetlərini asasın kirgüzgən. Rahilə mundaqdəb yazıdı. Rivayet Çin mənədəki tarix əməz, əmma o mazar üstədəki tədqiqatda bizni qımmətlik yib uçu bilən təminləydi. Müqəddimə 3-cü bəd. Məzkur kitabı kirgüzülgən rivayetlər həqiqətən mü köp, həm tolum qızqarlıq. Mən kitabını tüncü qetim qolumqa elib, bir neçə mazarının tonuşduruluşunu oqubla, bir tərəfdən mazarlarının ilmi yosunda inçikə sesimilik tonuşduruluşdun söyünsəm, yəni bir tərəfdən hər bir mazarğı münasibətlik rivayetlər xoddi balalıq çağlarımda rəhmətlik apam etib berdiğən mınbir keçi hekayelərdək qızqışımını zor aytqan idi. Meniñçə bu kitabni Uyğur mazarlarına münasibətlik kiçik rivayetlər toplamı desək aşırıb etkən bolmaymız. Rahilə hər bir mazarını tanıştırğanda aldı bilən şu mazarının coğrafiyelik orni, qurulğan vaxtı, təvəliki, yəni mazar isminin keliş mənbəsi, mazarının quruluş olaylığı, mazarda elib berildiğən tebiniş fəaliyyətləri qatarlıq məzmunlarını ətraflıq bayan qılğan. Tövəndə biz muşu alaylıklar bilən təpsiyliyirək tonuşub ötəyil. Coğrafiyelik orni və quruluş alaylıkları. Hər bir mazarının tonuşdurulışda aldı bilən mazarının coğrafiyelik cayilişi, xəritədəki orni, kölümü, sırtqı şəkli, işki quruluş alaylıkları, mazar öz içik alğan tərkiblər, cümlədən məscid, yataq, hoyla, məxbərlər sözləngən. Andın şu mazarqa münasibətlik tarixi məlumatlar verilgən. Təvəliki, hər bir mazarının tonuşdurulışıdaki ikinci qədəm şu mazarının qaçan, kim üçün qurulğanlıqı, mazar isminin keliş mənbəsini aydınlaşdırış bolğan. Mazarlarının qaçan qurulğanlıqı doğrusu da xoda rahilə təkidləb ötkəndək köp sandiki mazarlarının yezib qaldırılğan təskirisi bolmağaşqa xəliq arısıdaki rivayetlər asaslıq mənbə qılınqan. Mazar adlarının qanda qoyulğanlıqı kəlsək, bəzi isimlar iniq həm dəlillik bulsumu, bəziləri rivayet asası da çüyəndirilgən. Yəni, bəzi də şu tuprakta rast yaşab ütkən adəmlərinin, ya ki şu yerdə şehit bolğalarının ismi bilən atalğan bulsa, bəzi də o yergə ayaq basmağan adəmlərinin ismi boyu atalğan. Yəni, bəzi mazarlarının ismi məlum bir rivayetgə, ya ki ətrafdiki muhitqa və ya ki tevinişdiki məlum konkret ehtiyaclarqa asasın qoyulğan. Mazar quruluşu. Rahilə mazarlarının quruluş əhvali və hünər sənət alaylıqlarını, yəni quruluş uslubi,
Көлімі, құрлышты ішілтілген материаллар, ясылыш ұслобы вә нәқіш безәклеріні инчікілік білен тәпсілі тоныштырған. Бұ арқылық ұйғыр мазарларының диярымызның ән-әневе бинақарлық үнәр сән еті тарихыны тәтқі қылышта мұхим тарихи материал қымметігі икелігіні үйортіп бәрген. Рахила яна һәр бер мазарның якынгы заман тарихында ремонт кылыныш яки чекилиш әхвалләре хакында тәфсилий баянларны биреп, табиий климат үзгәреше, яр тәврәш катарлык табиий апатлардан башка, мәдәният зур инқилабыда вайранчылык очраш, игъри дәрәҗәдә бузылыш, асрап кокташ етерлек булмаслык, ремонт кылынмаслыкта һәр хил әмәли сәбәпләрне тоныштырган. Мазардагы фаалиятлар Мазарларның кишләр тебинидыган мөхәддәс ках булып мәҗүд булып торышы, әмәлиятта уйгырларның мустәкем дини әйткадының намаятларының бередер. Рахила һәр бер мазарны тоныштырганда шу мазарда элеп берилгән фаалиятларны мо баян кылган. Бу баянлардан шуны белә алабыз ки, мазарлар ярлык аһаллар өчен дә эмас, бәлки ярак якындагы хошны нахия кентләрдәге кешеләрнең, хәтта ишкери өлкәләрдән калган тунгалларның мо улугларны ят итеп тавап кылыдыган, чоң кичек көләмдәге дини фаалиятларны алып барыдыган, һәйт аямнәрдә һәйт намызын окуйдыган, милли тән тәрбия ва күңел ич фаалиятләре алып барыдыган бер мөһим аммәви сорынга айланган. Көп сандагы мазарларның янында мәсҗидләр булгашка, баш вакыт намазыдан башка, бәздә җума намазларының оқылып торылышы, мазарда нәзир чыра кылынып, дуа тәкбир, тилаватлар оқылышы, һәм яна хаҗәтмәннәрнең мазарларга килеп, кесәнлекләргә шифа тилеш, балалык булышын тилеш, үй ичаклык булышын тилеш дигәндәк, һәр хил конкрет хаҗәтләрне тилеп тавап кылышларга охшаш төрлек фаалиятлар белән мазарлар чөлдәрәп калмай, нәчә йөз еллардан бери уйгыр ларның иҗтимаи тормышының бер тәркиби кысмы булып мәҗүд булып торган. Тарихи мәгълүматлар ва файдаланыш мәнбәсе. Рахила һәр бер мазарны тоныштырганда мөнәсәбәтлек тарихи мәгълүматларны кыскача баян кылган булып, уйгыр ханлыкларының тарихи, мөһим шәхесләр хакындагы кыссалар, Будда дине белән ислам дине мөрәтләре арасындагы җанлар, катарлыкларга аит мәзмунлар оқырманларны ихчам, мегызлык тарих билимләре белән тәэминлайды. Бу нуктада Рахила яна бәзи хата мәгълүматларга илми дәлилләр аркылы төзүш бергән. Рахиланың бу китапны язышта işte пайдаланган материаллардан сөз этиш тогры келсә, Рахила көп кетим тәкрарлыгандак, мазарларга мөнәсәбәтлек язма материаллар юк диярлек булып, китапта Тевариҳи Мусиқийум, Удун Кашқар тәскиресе, Шинҗаңның хәритәлек тәскиресе, Шәҗәрәи Түрик ва Тарих Рәшиди катарлык мәнбәләр фақат санаклык бер нәчә кетимла тылгы илинган. Рәсемләрне таллашта Рахила өзінің уйғыр мәсҗидләрдең көрнишләр дин мо файдаланганлыгын әйткан. Ләкин мутлақ көп кысым тарихи мәгълүматларның келиш мәнбәләре асасен риваятлардан караганда шәйхнең әйтишчә тарихи мәнбәләрдә күрсәтилчә дип иленгән. Китапка файдаланган материаллар тизимлеге берилмәгән. Әлбәттә, бу хал ихтимал уйгыр мазарлары тогрысында махсус тадқиқат илеп баргычлар өчен бере бошлык хисапланышы мөмкин, ләкин маңа охшаш адәтке оқырманларга тәсир булмайды дип уйлайм. 3-нче, уйгыр мазарларының мөһимлеге. Ахыркы бу нуктада мен көп төшендириш артыкчы булса керек дип уйлайм. Чөнки уйгыр мазарлары дигән бу китапның мөһим бер илми әсәр икәнлеге мурасса талап кылмайды. Рошенки халкымызның милли мәдәнияте, җөмледән дини әйткатының мөһим ифадәләрдән бере булган мазар мәдәнияте тәтқиқаты уйгырларның кимлек алайлыклары тәтқиқатыдагы мөһим тәркибләрнең бередер. Диярымыздагы мазарларны илми ясында тәтқиқ кылыш уйгырларның үтмеше ва бүгенеге, дини әйткатыга, кыскасы инсани хак-хукукларга кылынган хөрмәттер. Шуның өченме Уйгыр мазарлары уйгыр тарихидагы төгпкар әсәрләр катарында саналышка хақлык бер надир әсәрдер. Достым Рахиланың җапалык әмгегенең мәхсулы булган уйгыр мазарлары намлык китап тогрысыдагы тәфсилий тоныштырышымны укыгандан кийин, ихтимал сездә бу китапны бер укып чыгыш, хәтта маңа охшашла ана диярыбыздагы шу мазарларны бер күр килиш истек тогылган булышы мөмкин.
Şəxsən mən dostumdan bu kitabını bir qimmətlik sayahat yetəkçilik kitabı qatardı qolumda götürüb, kitabdakı mazarlarının birini qoymay ziyarət qıla alğan bolsam degen arzudumu. Bizdə tilisən taparsan degen gəp bar qo. Uluq Ramazan günlərindəki tiləklərim icabət bolsun. Uluq Allah, dostum Rahiləni öz panahında saxlağaysın. Dostum Rahilə bilən yaxın kəlgüsüdə aman esən körüşkin isip qılğaysın. Cənbə, 2019-cu ili 30-cu may. Tövəndə anlaydığınız Uyğur Mazarları deyən kitabı kirgizilgən iki mazarının toluq teksti. Yəni, üzümü mazarı bilən Cay Pətçim Mazarı. Cay Pətçim Mazarı. Cay Pətçim Mazarı Atuş şəhri Tügürməti yesinin xərbi cənubuğa təxminən 18 kilometr kelədiğən taqçılğısıqa caylaşqan bulub, cəlğənin uzunluqı 5-6 kilometr kelədi. Bu cay Abdunum rayonumuz boyunca ən burunqi İslam dini müqəddəsqahlarının biri bulub hesablanıdı. Əytlişcə, miladiyə 932-ci ili Əbu Nəsir Samani isimlik bir din tarqatıqçı, əyni zamandakı Qaraxanilər xanlıqı təvəsidəki cayğa, yəni hazırqı Azaq yesinin şərqi cənubidəki Qumsəxir ətrafıqı kilib din tarqatqan. Sultan Sutuq Buğrahan bilən onun nəçə olduğun mühafizətçiləri tüncə bolub İslam dinini qobul qılğan həm də onu paal türdə tarqatqan. Bıraq bu iş Sultan Sutuq Buğrahan'ın tağısı başçılığıdaki buddistlarının qatlı qarşılığı uçurab, iki tərəf otursa da uruş yüz bərgən. Sultan Sutuq Buğrahan tağısıqa tənkil əlmək, qol astadaki əskərlərini başlap, cay pəncimkə keçib gelib, bu yerdə aram elib, özünü onşab, qoşun toplap, küçünü pəydindbəy aşırıb, qoral küçüge tayinib İslam dənini Qaraxanilər və bütün diyarımızı tarqatqan. Şun bu cay keyin İslam dininin müqəddəs qahiyyə aylanğan. Rivayet qılınışca, bu cayda Sultan Sutuq Buğrahan turğan, həm də Pətçim isimlik bir hamildar ayalmı Sultan Sutuq Buğrahanğa əgişib bu yergi kəlgən və cəm üstüdə muşi yerdə boydun acırab kətgən. 40 adam onunqa dua qılğandın keyin o ayal taşqı aylınıb kətgənmiş. Şuna kişilər bu ayalını xatırlaş yüzsidin, bu yergə cay pətçim dəb nam bərgən. Bu yerni yenə büşk anam dəb muataydı. Ayallar köprək bu yergə kilib, balı tələb qılıdı. Cay pətçim cilğısıqa yıqın cayda Sögət adlı mazarı dəb atalıdığan bərə mənsirlik cay bulub, bu yerdə bir addi məscid, bir tüp qədimi sögət, bir bulaq, bir tüp üjmə, piçilğan tavuzqa oxşaydığan taş qatarlıq nərslər var. Sögətdin 1000 metrcin yerdə qol saldı mazar dəb atalıdığan, su çıxıb turadığan bir bulaq var. Bala tələb qılıdığan bir qısım ayallar bu yergə qolunu tıqıb, qoluğa çıxan nərsin yeyişidir. Su eqib turadığan orun cilğı içədə ğusulxana, yəni Sultan Sutuq Buğrahan yuyunğan munça, taş oqur, at bağlıqan taş və tamçı mazar, 40 məscid qatarlıq tavab qıladığan caylar var. Hər yeli yaz və küs pəsillərdə Xotən, Qəşqər qatarlıq caylardın nurğun musulmanlar bu cayğa tavabqı kilib durudu. Cay Pətçim Mazri, nahiyə şəhər dərəcilik nöqtılıq qoxdıldığan mədəniyyət yadikarlıq orun qılıb bekdilgən. Uyğur mazarları 7-8-ci bətlər. Üşmü Mazri. Üşmü Mazri Lop nahiyə bazarıdın təxminən 48 kilometr yıraqlıqdiki Sampul Yesi Açıq Başqoruş rayonunun çət cilğısı içində. Açıq Başqoruş rayonu qıbarıdığan məxsus taş yolu yox. Qatnaş nahiyyət qolaysız. Bu rayon iki taq arasıdiki uzun cilğı içik orınlaşqan. Yerləri asasən taşlıq, cilğı içində suyu uluq bolmağan bərə iqin var. Açıq Başqoruş rayonunun mərkizidin cilğı içəgə 30 kilometr ətrafıda ilgirləsək, üzmə mazarğı yetib barımız. Mazar uzun kətkən cilğının ən işkirisidəki mazar tağ qaptalığı caylaşqan. Cilğının iki qırğıqıda qədimki üzmə, terək və sögətlər bir-birəgə girəlişib bük baraqsan üskən. Cilğının otdırısıdın su üzülmə iqib durudu. Mənzirisi
Nihayeti güzel ve havalık. Mazar çaylaşkan takkaptalıda koyuk özgen yolğun çatkallar var. Cılgı içi de yine mazar tavabı mezgeli de pariyet kılıdığan kenarı meydan ve soda setik kılıdığan dukallar var. Sol tarafdaki igizlikte mazarğa karaşlıq mescit var bulup, bu mescit 1942-ci bir qetim remont kılıngan. 1993-ci 5-ci ayda qayta yenilangan. Məxbəri igiz tağının üstüde. O yerge tuğ ələmlər esvetilgen. Məxbər ətrafı qızıl, kök sırlanğan yağış bilen çıraylıq şəkil çıxırıb vadeklengen. Vadekinin sırtıda cüb-cüb qılıb tizip koyulgan nurğun taş bar. Her bir cüb taşının çoğun kiçikliği asasen oxşaş bulup, taşlarının otırsığa azraq tuturuq selip koyulgan. Bu taşlar öylük ocaqlıq buluşunu arzu kılgan ədlər ve ayallarının yasap koyan ocaqları. Muşuqıldaki adetini yəkən Yenisar təvəsidiki mazarlarda mı uçıratqılı boludu? Mazar şeyhinin eydişçe, bu mazarda yatkan kişinin ismi Zekeriya Peygamber bulup, kuparlar koqlap gelgende, o keçib üşme tarafının yeniği berib panaqlanışını ötüngende, üşme vaqqılıp yerlip onu içi elib aldı. Düşmeler onu tapalmay, qaytışqı məcbur bolğanda şeytan payda bulup, onu tutup alsanlar qandaq qızlar dəb soruğanda, düşmeler onu tutup alsaq, beşini alımız, dip cevap beribdi. Şeytan onlarga Zekeriya Peygamberinin dərəxinin içi ikkəligini, dərəxini kesivəsse, onun ölü dağalıqını eğitip beribdi. Şunun bilen düşmeler dərəxini kesip taşlapdı. Zekeriya Peygamberi bulsa, şehit bopdu. Zekeriya Peygamberini koynuğa alğan dərəx, üjme tarixi bolğaşqa, bu mazar üjme mazar dəb atılıbdı. Deryanın o qetedeki tağının bağırıda bu zatının ayalının qabrisi bar. Ayallar balı tələb qılsa, ikkili mazardın tən tələydi. Amma onun ayalının mazardın balı tələb qılıdığallar köprək. Bu mazarını Məriyəm ana mazarımı deydi. Üjme mazar her yili 7-8 aylarda, yani Haman tepedigan çağda qızıydı. Peyşembe günü adam köp kelidi. Bu yerge Xotan, Qaraqaş, Lop, Guma, Çira, hatta Yaken qatarlıq caylardan mı kelidigan kişiler köp. Kişiler bu caydaki mazardan yenip, andan Çira, Niyedeki mazarlarga barıdı. Zekeriya Peygamberinin mazarının sol tarafıdaki ve cılgıdaki tağ üstüde onun oğlu Yahya aleyhisselamın mazarı var. Kişiler dadısının mazarını tavab kılıp bulup, balısının mazarını tavab kılıdı. Mazar şeyhinin eğitip verişçe, bu mazarda yatkan Zekeriya aleyhisselam, İsa aleyhisselamın dadısı iken, kişiler bu mazarını Peygamberimizin mazarı de bek çoğun bilidi. Bu mazar 50-ci yıllardan burun bək qızıydıkən tıq. Mədəniyyət inqilabı məzgildi mu, yanıla kişilərinin ayığı üzülməgən. Bu yərgi kəlgənlər bir qonub getidi, yəni pəyşəmbi kilib cümə qaytışıdı. Bu mazarını tavab qılıdıqallar birincidən iman tələydi, ikincidən saqaymaz kəsəllərgə saqlıq tələydi, üçüncidən tuğmaz ayallar pərsən tələydi, tövtüncidən qayıb rızıq tələydi. Məsələn, mazarını tavab qılıb bulub, dəryağı kirsə, qaş deşi tip valalaydı, dəb qaraydı. Bəşinci, yavaşıraq kişi bilən yamanıraq biri soğuşub qilib, soraydıqallar toğru sormasa, xudanın sorab berişini tələb kilişidu. Uyğur mazarları 132-ci bət 2019-ci 5-ci ayının 31-ci günü Qadir keçisi ünki elindi. Allah amanet.